Həyatın çətinliklərinə qətiyyətlə sinə gələn müəllim ömrü əbədidir və bu əbədilik müəllimi əlçatmaz bir zirvəyə, elm-bilik zirvəsinə qaldırıb. Elimizin, obamızın çox dəyərli ziyalıları, bir daha bayramınız mübarək olsun deyirik və dostlarla birlikdə sizi alqışlayırıq. Peşə bayramınız mübarək olsun. Əziz tamaşaçılar, studiyamızın qonağı Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Məhəbbət Vəliyevadır. Məhəbbət xanım, xoş gəlmişsiniz. Alqışlarla biz sizi də salamlayırıq. Peşə gününüz mübarək olsun söyləyirik. Bakı şəhəri üzrə təhsil məsələlərinin vəziyyəti ümumilikdə ölkəmizin bugünkü təhsil və istiqamətdə ələxsus da müəllim xidməti ilə bağlı gəlin danışaq. Təşəkkür edirəm. İlk öncə hamını salamlayıram studiyadan və belə bir tədbiri bu cür nə əlamətdar bir günü bu təntənə ilə qeyd etdiyinizə görə sizin televiziyanın rəhbərliyinə və şəxsən sizə təşəkkürümü bildirirəm. Eyni zamanda əziz müəllimlərimizi, təhsil sahəsində çalışan hər bir insanı bu əlamətdar gün münasibəti ilə ürəkdən təbrik edirəm. Müəllimlərimizə ilk növbə, ilk öncə möhkəm can sağlığı arzulayıram, çünki müəllim sağlam olmalıdır. Bundan sonra isə işlərində daha da böyük nailiyyətlər arzulayıram. Tamamilə doğru söylədiniz ki, Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyində olan məktəblərin üzərinə bugün ölkə təhsilinin ən ağır yükü düşür. Çünki təhsil sahəsində aparılan islahatların hamısı pilot olaraq, ilk olaraq Bakı şəhərində təcrübədən keçirilir. Qeyd edeyim ki, bugün Bakı şəhəri üzrə təhsil idarəsinin tabeçiliyində 317 məktəb fəaliyyət göstərir. Bu məktəblərdən 304-ü tam orta məktəb, 3-ü ümumi orta məktəb, 7 axşam məktəbi və 3 xüsusi təhsil müəssisəsidir. Məktəblərimizin arasında eyni zamanda 6 lisey, 1 gimnaziya və 18 məktəb fəaliyyət göstərir. Həmin məktəblərdə 27.724 müəllim çalışır ki, bugün məhz o müəllimlərin bayramıdır. Bakı şəhəri üzrə. Bəli. Və bu müəllimlər 369.312 şagirdə dərsləyir. Bakı şəhərində artıq şagirdlərin sayı deyərdim ki, 370 minə yaxınlaşmağına az qalıb. Həqiqətən də bugün təhsilimizə göstərilən diqqəti, qayğını nəzərə alsaq, dünyada gedən ümumiyyətlə proseslərə diqqət yetirsək, görərik ki, təhsilin üzərinə çox böyük məsuliyyət düşür, böyük yük düşür. Çünki dünya dəyişir və ən böyük kapital insan kapitalı olduğuna görə bugün hər bir inkişaf etmiş ölkə ilk növbədə öz vətəndaşını hər tərəfli yetişdirməyə çalışır. Ölkəmizdə son dövrlər təhsil sahəsində aparılan islahatlar da məhz bu hədəfə yönəlib, məhz ölkəmizdə olan bütün imkanların gələcək nəsillərin tam formalaşmasına, vətəndaş mövqeyində yetişməsinə, bir dünyada bir ümumi dil tapıb, dünyada öz yerini tapıb, müəyyənləşdirib, yüksək səviyyədə vətəndaş mövqeyində dayanaraq dünyanın inkişafına xidmət etməsinə məsuliyyət daşıyır bugünkü məktəblər və təbii ki, bu məsuliyyətin ən böyük yükü əziz və dəyərli ustad müəllimlərimizin çiyini üzərinə düşür. Məhəbbət xanım, burada olmanızdan istifadə edərək, fürsətdən istifadə edərək biz bilmək istəyərdik. Bax, elə cari tədris ilində, eləcə də sıradakı tədris illərində Bakı şəhəri üzrə təhsil idarələri o təhsildəki inkişaflara daha da varmaq üçün daha hansı təhsil layihələrinin gerçəkləşdirilməsini düşünülür. Bilirsiniz ki, bu ilin 11-ci Azərbaycan Respublikası 272 nömrəli qərar imzalandı və bu qərara əsasən 5 yaşlı uşaqlar dövlət hesabına məktəbə hazırlıq təlimlərinə cəlb olundu. Bakı şəhəri üzrə təhsil idarəsi artıq ötən 2 il ərzində pilot olaraq belə bir məktəbə hazırlıq təlimləri təşkil edirdi ödənişli əsaslarla və həmin təlimlərdə təxminən 5000-ə yaxın uşaq məktəbə hazırlıq təlimini keçmişdi. 2 ilin müsbət təcrübəsi bizə əsas verir deyək ki, bu gün dövlətin qayğısı altında təhsil alacaq, məktəblərdə məktəbə hazırlıq təlimini keçəcək uşaqlar gələn il birinci sinifə daha hazırlıqlı gələcəklər və bu da təbii ki, tədrisin keyfiyyətinin artırılmasına, ümumiyyətlə məktəbdə təlim mühitinin yaxşılaşdırılmasına öz müsbət töhfəsini verəcək. Bu il ümumtəhsil məktəblərində məktəbə hazırlıq qruplarının sayı artıq 900-ə yaxınlaşır. 260 məktəbdə məktəbə hazırlıq qrupları yaradılıb və bu
qruplara bugünkü gündə deyim ki, 20.032 uşaq artıq dövlət hesabına məktəbə hazırlıq təlimlərinə cəlb olunub. Əhali tərəfindən də mən düşünürəm ki, çox müsbət qiymətləndirilən və dövlətimizin təhsilə göstərdiyi qayğının növbəti bariz nümunəsi olan məktəbə hazırlıqda keyfiyyətin təmin olunmasına nəzarət işi məhz bizim idarənin üzərinə düşür. Düşünürəm ki, dövlətin belə bir çətin dövrdə bütün dünya üçün istər siyasi, istər iqtisadi, qeyri-stabil bir zamanda olduğu bir dövrdə ölkəmizdə təhsilə göstərilən qayğının ən aşağı pillədən başlanması bunun özü də bir inkişafın təzahürüdür. Və bu sahədə atılacaq addımları mən ən prioritet addımlardan hesab edirəm. Bundan başqa müxtəlif təhsilin yenə də keyfiyyətinin artırılması ilə bağlı müxtəlif növ layihələrin tətbiqi həmişə olduğu kimi. İlk öncə uşaqlarda buraxılış imtahanlarına, yəni 9-cu sinifin ümumi orta təhsilin son pilləsini bitirərkən buraxılış imtahanlarında nəticələrin yüksək olması bizim üçün vacib şərtdir. Çünki düzdür, ümumi orta təhsil alan uşaqların hamısı ali təhsil almağa getmir. Bunların bir qismi peşəyə yiyələnir, bir qismi orta ixtisas təhsili sahələrinə üst tuturlar. Amma istənilən halda bugün orta təhsil pilləsini bitirən hər bir Azərbaycan gəncinin, Azərbaycan vətəndaşının öz ana dilini yaxşı bilməsini, riyazi biliklərə yiyələnməsini, vacibliyini hamımız başa düşürük və bu sahədə məktəblərin qarşısında böyük tələblər qoyulur. Və təbii ki, yalnız işimizi tələbi qoymaqla məhdudlaşdırmırıq. Təbii. Məktəblərə daim bu sahədə müvafiq tövsiyələr, istiqamətləndirmələr veririk. Sizin sözlərinizə qüvvət, əlbəttə ki, bu barədə məktəblərlə əlaqəli iş aparmışsınız, layihələrin istərək inkişafləşməsində, eləcə də daha da inkişaf tapmasında bu əməkdaşlığı davamlı olaraq siz inkişaf etdirirsiniz. Bugün isə, baxmayaraq ki, bayram günüdür, amma yenə də fürsətdən istifadə edərək, elə istər Azərbaycanın bütün rayon və şəhərlərində, kəndlərində, el obalarında, eləcə də ələ xüsusda paytaxt Bakıda, Bakı şəhərində yerləşən təhsil məsələlərinə, o təhsil işçilərinə üst tutaraq nə söyləmək istəyərdiniz, Məhbət xanım? Azər, mən özüm də müəlliməm və həqiqətən bu peşənin nə qədər şərəfli olduğunu bir müəllim kimi yaşadığım, çalışdığım müddətdə hiss eləmişəm. Bugün də müəllim olmağımla qürur duyuram. Və vaxtında, zamanında mənə dərs deyən əziz müəllimlərimə, həyatda olan hər bir müəllimə can sağlığı arzuluyuram. Dünyasını dəyişənlərə uca Allahdan rəhmət diləyirəm. Eyni zamanda mən çiyin-çiyinə işlədiyim həmkarlarımı da özümə ustad müəllimlər hesab eləmişəm. Çünki insan yalnız məktəbdə təhsil almaqla, müəllimindən öyrənməklə kifayətlənmir. Biz həyatımız boyu bizim müəllimlərimiz olur. Bu insanların bir qismi bizi nəzəri biliklərlə zənginləşdirsələr də, bir qismi də bizə həyat üçün çox vacib olan həyati bilikləri, həyati bacarıqları ötürürlər. Bugün məsləkindən, tutduğu yerindən, vəzifəsindən asılı olmayaraq, mən bu şərəfli işinin adını yüksək mənəviyyatla daşıyan müəllimləri ürəkdən təbrik edirəm. Onların birinə ayrı-ayrılıqda can sağlığı arzulayıram və düşünürəm ki, bugün müəllimlərin üzərinə düşən məsuliyyəti bu sahədə çalışan hər bir insan dərk edir. Çünki həqiqətən də bizim qarşımızda duran məqsədlərdən ən başlıcası əsl şərəfli vətəndaş, yenə də deyirəm, dəyərlərə malik, ümummilli və bəşəri dəyərlərə malik bir vətəndaş mövqeyi formalaşdırmaqdır. Bunu formalaşdıran şəxsin özü gərək dəyərlərə sahib olsun. Qeyd edeyim ki, bu ilin sentyabrın 14-də Bakı Şəhəri üzrə Təhsil İdarəsinin təhsil işçilərinin konfransı keçirildi və həmin konfransda təhsil nazirimiz cənab Mikayıl Cəhbarov çox maraqlı bir məqama toxundu. Bu, eyni zamanda təhsil müəssisələrinə, təhsil sahəsində çalışan işçilərə bir mesaj idi ki, biz həqiqətən də yaxşı məktəbi, zəif məktəbdən hansı cəhətlərə görə fərqləndiririk? Burada yalnız keyfiyyət amili mi başlıca şərtdir? Yoxsa məktəbin ən başlıca göstəricisi onun lazımi dəyərlərə sahib olan vətəndaşı formalaşdırma bacarığıdır? Bax, mən düşünürəm ki, bunu biz özümüz üçün hədəf seçmişik ki, həqiqətən də bugün hər bir müəllim öz şəxsi nümunəsində, hər bir təhsil işçisi, hər bir təhsil müəssisəsinə rəhbərlik eləyən şəxs şəxsi nümunəsində
fəaliyyətində dəyərlərə sahib olduğunu, Azərbaycançılıq ideyasını Tamam, biz təşəkkür edirik sizə. Alqışlayırıq fikirlərinizə görə, gəlişinizə görə və həmçinin Ağçiçəyimdən gələn bu çiçəkləri sizə təqdim edirik alqışlarla. Çox sağ olun, bir daha timsalınıza bütün müəllim heyətini bayram münasibəti ilə təbrik edirik. Ulu Öndər çox gözəl söyləyirdi ki, özünü müəllimliyə həsr edən insan ən şərəfli bir insandır və bu şərəfli peşənin daşıyıcılarına təbriklər olsun. Təhsil nailiyyətlərindən, təhsil uğurlarından danışdıq, amma bütün bunlarla yanaşı biz məktəblərin maddi-texniki bazasının gücləndirilməsi məsələsinə də toxunacaq. Əməkdaşlarımız bu barədə sıradakı sujetdə maraqlı bir araşdırma